Əziz tamaşaçılar, hal-hazırda elə bir müğənnimiz ifasını dilə gətirir ki, onun ifası, sözü, söhbəti, aurası bir göy qurşağını canlandırır. Çünki o xatındır. Xatın oxuyur! Buyursun. Əziz tamaşaçılar, doğrudan da proqramımızda çox gözəl anlar, dəqiqələr yaşandı. Mən bəlkə də indiyə qədər keçirilən ad günlərinin heç birində bu qədər oynamamışdım. Elaris. Ürəyimcan oldu, mənim də ürəyimcan oldu. Mənim də çox ürəyimcan oldu.